Bismillahirrahmanirrahim. Bismillahirrahmanirrahim. Elhamdülillahi Rabbil alemin. Vessalatu vesselamu ala eşrefil enbiya'i vel murselin. Nebiyyina Muhammedin ve ala alihi ve sahbihi ecma'in. Amma ba'd. Kur'an-ı Kerim, Uca Allah'ın öz Peygamberi Muhammed sallallahu aleyhi ve selleme, Melek Cebrail aleyhisselamın vasıtasıyla vahiy ettiği kelamıdır. Bu, doğru yol gösteren, nur saçan ve şefa veren bir kitabdır. Kim bu mübarek kitabı öğrense ve onu başkalarına öğretse, Müslümanların en hayırlısı hesab olunar. Resulullah sallallahu aleyhi ve sellem demiştir, en hayırlınız Kur'an'ı öğrenen ve onu başkalarına öğreteninizdir. Uca Allah her bir insana bu müqəddəs kitabı oxuyub, içinde buyurulanlara əməl etməyi vacib buyurub. Abdullah İbn Məsud radiyallahu anhu deyir ki, bizim her birimiz Kur'an'dan 10 ayə öğrendikdə, onun mənasını başa düşməyincə, onun tələblərini yerinə yetirməyincə və onu başqalarına öyrətməyincə növbəti 10 ayəni öyrənməzdik. Sufyan Əs-Savrinin anası da oğluna belə nəsihət etmişdir. Oğlum, öyrənəcəyin elmə əməl edəcəyinə niyyət etməyincə o elmi öyrənmə. Yoxsa bu sənin üçün qiyamət günü dərd olacaq. Uca Allah Ali İmran surəsində buyurur ki, Allahın ipindən möhkəm yapışın və parçalanmayın. Hədisdə də Peyğəmbər sallallahu aleyhi ve sellem buyurur ki, bu Kur'an kırılmaz bir ipdir. Bir tərəfi Allah'ın əlində, digər tərəfi isə sizin əlinizdədir. Siz ondan möhkəm tutduqca, heç vaxt zəlalətə düşməzsiniz. Azərbaycanda ərəb dilini bilən bir çox mütəxəssislər, Kur'an-ı Kerimi ana dilimizə tərcümə etmişlər. O tərcümələrdən biri də Mədinə İslam Universitetini bitirmiş Əlixan Musayevə məxsusdur. Əlixan Musayev bu mübarək kitabı 6 ilə tərcümə etmiş və hər bir ayənin mənaca tərcüməsinin doğru olması üçün bir çox təfsir kitablarına, əsasən də 6 təfsir kitabına, Təbərinin, Qurtubunin, İbn Kəsirin, Şövqaninin, Sədinin və Əhməd Bəşirin təfsirlərinə müraciət etmişdir. Bundan əlavə, bugünkü günədək bu tərcümədə neçə-neçə düzəlişlər etmişdir. Əlbəttə ki, kamillik Allaha məxsusdur. Bu tərcüməni 14 Mədinə tələbəsi yoxlamış və dəyərli düzəlişlər etmişlər. Bu mübarək kitab ərsəyə gəldikdən sonra 13 il ərzində ondan yalnız Azərbaycanda 300 min nüsqə çap edilmişdir. Bundan əlavə, Səudiyyə Ərəbistanı Krallığında, Küveytdə və Birləşmiş Ərəb Əmirliklərində bu kitabdan minlərlə nüsxə çap edilmişdir. Bu tərcümənin sonunda səhih hədislərə əsaslanan 250 səhifəlik təfsir mövcuddur. Belə ki, hədislərsiz Quranı anlamaq mümkün deyil. Çünki Quranda belə buyurulur. Sənə də ey Peyğəmbər, zikri nazil etdik ki, insanlara, onlara nazil olan bu kitabı izah edəsən və bəlkə onlar fikirləşələr. Bu tərcümənin müqəddiməsində Quranı düzgün oxumaq və anlamaq üçün qoyulmuş qaydalar, ha belə Quranın fəzilətinə dair 50-yə yaxın hədis zikr edilmişdir. Bu tərcüməni ana dilimizə iki böyük sənətkar, xalq artisti Rasim Balayev və bir də Azərbaycan televiziyasının aparıcısı diktor Rafiq Həşimov səsləndirmişdir. Bu tərcümə iki böyük məsciddə, Məscidül Haramda və bir də Peyğəmbər sallallahu aleyhi və səlləmin məscidində Azərbaycan dilli oxucuların istifadəsi üçün rəflərə qoyulmuşdur. Bundan əlavə bu tərcümə Din Tarixi Muzeyinə, Əlyazmalar İnstitutuna, Azərbaycan Milli Akademiyasının kitabxanasına və bir çox məscidlərin rəflərinə qoyulmuşdur ki, oxucular ondan istifadə edə bilsinlər. Həmçinin bu tərcümə bir çox ərəb ölkələrində keçirilən kitab sərgilərində sərgilənmişdir. Eləcə də Azərbaycanda keçirilmiş kitab sərgisinə çıxarılmışdır. Oxucuların bu kitabı daha rahat şəkildə əldə edə bilməsi üçün bu tərcümə Play Market-ə,
və App Store-a yerləşdirilmişdir. Artıq 100 minlərlə insan onu telefonlarına yükləyib istifadə edir. Bu tərcümə internetdə müxtəlif saytlarda, ələl-xüsus da Kral Fəhd adına Quran çap edən kompleksin rəsmi saytında yerləşdirilmişdir. Bundan başqa Azərbaycanda nəşr edilmiş neçə-neçə qəzetlərdə, ha belə məşhur saytlarda bu tərcümə haqqında məqalələr dərc edilmişdir. Bizim Allahdan diləyimiz budur ki, qardaşımızın bu əməyini Allah rızası üçün olan əməllərdən etsin və onun əvəzini həm bu dünyada, həm də axirətdə ona versin. Sonda Peyğəmbərimiz sallallahu aleyhi və səlləmin bizə öyrətdiyi dua ilə Allaha yalvarıb deyirik. Allahumma inna ibaduk, əbnəu abdik, əbnəu əmətik, nasiyyətuna biyədik, madin fīnə hukmuk, adlun fīnə qadauk, nəsəlükə bi kulli ismin huvə lək, səmmeytə bihi nəfsək, əv ənzəltəhu fī kitabik, əv əlləmtəhu əhədə min xalqik, əv istəəsərtə bihi fī ilmin qeybi indək, أن تجعل القرآن ربيع قلوبنا ونور صدورنا وجلاء حزننا وذهاب همنا. Allah'ım, biz senin qulunuq, qulunun oğluyuq, kənizinin oğluyuq. Bizi idarə etmək sənin əlindədir. Barəmizdə verdiyin hökm yerinə yetəndir. Bizə yazdığın tali ədalətlidir. Sənə özünün verdiyin və ya kitabında nazil etdiyin, yaxud yaratdıqlarından kiməsə öyrətdiyin, yaxud da öz yanında olan qeyb elmində saxladığın, özünə aid olan hər bir adla yalvarırıq ki, Quranı qəlbimizin baharı və köçümüzün nuru et. Üzüntümüzün aradan qalxması və kədərimizin getməsi üçün səbəb et. Subhanək Allahumma bihəmdik, əşhədu ən la ilahə illə əntə əstəxvurka və ətubu iləyik.